Salam, hər vaxtınız xeyir olsun. Bəli, sizin də qeyd etdiyiniz kimi son günlər yağan aramsız yağıntılar yolları, avtomobil yollarına, xüsusilə dolaylara təsirsiz ötüşmür. Bu barədə Geoloji Kəşfiyyat Agentliyindən məlumat da verilmişdi. Biz hal-hazırda adı çəkilən, qeyd olunan Şamaxı dolaylarındayıq. Bir daha qeyd edirəm ki, son günlər ərzində yağan aramsız yağışlar bu yollarda sürüşmələrə səbəb ola bilmə ehtimallarını ortaya çıxardı. Bu səbəbdən də aidiyyatı qurumlar sözü gedən ərazilərdə avtomobillə hərəkət edərkən ehtiyatlı olmalarını tövsiyə olunublar. Mən istərdim ki, hal-hazırda yolda baş verən sürüşmə zolağını sizlərə göstərək. Qismən də olsa artıq bu yolda müəyyən çatlar yaranıb, müəyyən sürüşmələr baş verib. Səbəb olaraq bir daha qeyd etmək istəyirəm ki, son günlər dağlıq və dağətəyi ərazilərdə, xüsusilə Şamaxı ərazisində yağan yağışlar nəticəsində gördüyünüz bu formada asfalt örtüyündə sürüşmələr meydana gəlir. Bu proseslər Bakı Şamaxı, Şamaxı Ağsu və Şamaxı Pirqulu avtomobil yolları istiqamətində ola biləcəyi, daha doğrusu miqyasının daha da böyüyə biləcəyi ehtimalları var. Odur ki, sürücülərdən adı çəkilən bu ərazilərdən hərəkət edərkən ehtiyatlı olmaları tövsiyə olunur. Belə, bizdən hələ ki bu qədər. İlərləyən dəqiqələrdə mövzu ilə bağlı daha da geniş reportajlarımız olacaq və sizlərin diqqətinizə çatdıracağıq. Söz sizdə.